Bugün bütün bəşəriyyəti narahat edən çox ciddi bir problem var. Əslində isə bəşəri bəla var. Onun adı xərçəngdir. Bugün xərçənglə mübarizə tədbirləri çərçivəsində az qala bütün dünya səfərbər olubdur. Amma nə yazık ki, hələ də xərçəng bəlasına tam şəkildə qalib gəlmək mümkün deyil. Onun müalicəsinin tam şəkildə həyata keçirilməsinin bugünkü tibb elminin necə deyərlər, imkanları xaricindədir. Baxmayaraq ki, tibb elmi kifayət qədər inkişaf edibdir və sürətli bir inkişaf mərhələsi keçir, amma buna rəğmən hələ də tibb elmi bu bəlanın qarşısında acizdir. Amma alimlərimiz, elm adamlarımız bunların üzərində müxtəlif istiqamətli araşdırmalar aparırlar. Xeyli sayda fundamental elmi araşdırmalar bugün cəmiyyətə və bütün dünyaya təqdim olunur və müəyyən mərhələlərdə necə deyərlər, artıq o uğurun işartılarına rast gəlmək mümkündür və bütün bəşər ümid edir ki, yaxın zaman kəsində xərçəng bəlasından da qurtulmağın yolları tapılacaqdır. Bugün dünyada ən çox demək olar ki, xəstəlik daşıyıcılarının statistikasına nəzər salanda görür ki, xərçəngdən dünyasını dəyişənlərin sayı çox kəskin həddədir və son illərdə bu bəlaya düşər olan azərbaycanlıların da sayı durmadan artır. Təbii ki, tibb mütəxəssisləri bunu müxtəlif səbəblərlə əlaqələndirirlər və eyni zamanda xərçəngin müalicəsi istiqamətində tətbiq edilən prosedurlar ümumilikdə heç də uğurlu nəticələrə varmır. Həm də xərçəng insanların üzərində sanki bir psixoloji baskı yaradıbdır. Xərçəngə yoluxma və yaxud da xərçəng daşıyıcısı olan insanların avtomatik olaraq ciddi psixoloji sarsıntılara məruz qalması sonraki mərhələdə onların xəstəliyinin sürətləndirməsinə gətirib çıxarır. Amma insan övladı bütün necə deyərlər, çətinliklərə sinə gərmək gücündədir. Birinci növbədə hər bir insan psixoloji baxımdan istənilən çətin vəziyyətə, istənilən çətin situasiyaya hazır olmalıdır. Çünki bəşəriyyətin əsasını təşkil edən və bəşəriyyətin idarə olunmasını çiyinlərində daşıyan elə məhz insanlardır. İnsan faktoru, insanın mənəvi kamilliyi, insanın daxili gücü, iradəsi istənilən çətinin ötəsindən gəlməyə imkan yaradır. İndi təqdim edəcəyim qonağımız da məhz öz iradəsinin gücünə çox nadir hallarda rast gəlinən bir işin ötəsindən gəlibdir. O, xərçəngə qalib gəlməyi bacarıbdır. Qonağımız Uğur Əngəl Tanımır İctimai Birliyinin sədri, eyni zamanda xərçənglə mübarizə apararaq ilk universitet tələbəsi adını qazanmış Samir. Qardaşdır, Samir, xoş gördük. Sabahın xeyir olsun. İstəyərdim özün haqqında bir məlumat verəsən, daha sonra biz sənin xərçənglə apardığın o mübarizə əzmindən, o rastlaşdığın, üzləşdiyin o çətinliklərdən və onun aşaraq çatdığın uğurdan danışaq, buyur. İlk öncə özümü təqdim edeyim. Mən Samir Abdullayev, xərçənglə mübarizə apararaq ilk universitetə qəbul olan Azərbaycanlı tələbə və xərçəngi qalib gələn. Eyni zamanda isə Əliyevlər ailəsinin təbrikini alan yeganə tələbə deyə edirlərik. Çox gözəl. Harada yaşayırsan, Samir? Mən hazırda, yəni universitetdə təhsil aldım, Bakı şəhərində. Hansı universitetin tələbəsisin? Mən Azərbaycan Turizm Menecment Universitetinin, Turizm Qonaqpərvərlik Fakültəsinin, Turizm Bələdçiliyi ixtisasında təhsil alıram. Özün əslən hansı bölgədənsin? Ağdaş rayonundan. Ağdaş rayonundan, çox gözəl. Və sənin təmsil etdiyin ictimai birliyin çox diqqət çəkən bir adı var. Uğur Əngəl Tanımır İctimai Birliyi. Necə oldu ki, bu birliyi formalaşdırdın və bu birliyi formalaşdırmaqda əsas məqsədin nə idi? İlk öncə onu qeyd edim ki, yəni mən də xəstəxanada yatmışam, yəni hardasa 3 ilə yaxın xəstəxanada olmuşam, xərçənglə mübarizə aparmışam. Yəni mən xərçənglə mübarizə apardığım vaxtlarda, dönəmlərdə, yəni hər hansısa bir, necə deyim, tədbirlərdə iştirak etmək istəyirdim, nələrsə bacarmaq istəyirdim, amma motivasiya aldığım bir yer yox idi. Yəni mən müraciət edeyim, yəni necə deyim, açıqlayım, deyim ki, yəni mən bunu eləmək istəyirəm və s. Yəni düşündüm ki, biz də belə bir şey eləyərək, yəni digər uşaqların, yəni bu cəmiyyətə inteqrasiya olmasını, onların belə deyək, öz bacarıqlarını ortaya qoymasını üzə çıxarmaqdan ötürü yəqin ki, bu addım atmışsan. Bəs xərçəngə belə deyək, yoluxmağın, o xərçəng xəstənin daşıyıcısı olmağın nə vaxt ortaya çıxdı, neçə yaşından, həkimlərin sənə olan münasibəti, həkimlərin sənə qoyduğu diaqnozun əsas istiqamətləri nə oldu?
O barədə bir danışasın. Mən 9-cu sinifdə, yəni yeni bitirmişdim, imtihanı vermişdim. Yəni 9-cu sinifdə demək olar maksimal bal toplamışdım. 9-cu sinif imtihanı verəndən sonra, yəni hardasa bir ay çay keçəndən sonra ayağımda şiş əmələ gəldi. O şiş də böyüyə-böyüyə gedirdi. Biz həkimə müraciət elədik. Ağdaş rayon icbariyyəti biz orada xəstəxanaya müraciət etdik. Onlar bizi göndərdilər Bakıya, Milli Onkoloji Mərkəzinə. Milli Onkoloji Mərkəzinə getdiyimiz zaman, yəni bir neçə müayinələrdən keçdik. Həkimlər bilmədi, yəni hansı xəstəlik olduğunu. Sonra Belarusiyaya göndərdilər. Yəni Belarusiyadan cavab gəldi. Yəni həkimlər bildi hansı, yəni xərçəng simptomunun nə olduğunu müəyyən elədilər. Bəli, sümük xərçəngi diaqnozu qoyuldu. Bundan sonra əməliyyat oldum. Hardası 9 saat yarımlıq əməliyyat keçirdim. Harda oldu əməliyyat? Milli Onkoloji Mərkəzində 9 saatlik əməliyyat keçirdim. Əməliyyatdan sonra təxminən 1 il yarım qaldım. Sonra, yəni məsələt bir də kimyoterapiyaya qəbul etməlisən. Daha sonra isə kimyoterapiyalar qəbul etdim. Onda da hardasa bizim Milli Onkoloji Mərkəzində oldu da. Bəli. Bir şey də qeyd etmək istəyirəm ki, yəni mən necə deyim, çox vətəndaşlar xarici ölkələrə üz tuturlar. Necə deyim, xarici xəstəxanalara üz tuturlar, müayinələrdən keçmək üçün və s. Yəni orada müalicə alırlar. Amma Azərbaycanın səhiyyəsi bu gün yüksək şəkildə inkişaf eləyibdir. Xaricə getmək ehtiyacı yoxdur. Məsəl üçün, bizdə Milli Onkoloji Mərkəzində xaricdən gəlirdilər, İrandan gəlirdilər, Türkiyədən gəlirdilər. Yəni, bizim xəstəxanada müalicə alırdılar. Elə mən buradan söz düşmüşkən öz həkimə, Əlifzət İsayevə və Milli Onkoloji Mərkəzinin uşaq şöbəsinə, böyük şöbəsinə, Reyman doktora, Aynur həkimə, Leyla doktora və s. Yəni, mənim üstümdə əvəzsiz rollar olub, əməklər olub. Bir sözlə, sən bir Azərbaycan vətəndaşı kimi, necə deyirlər, xəstəliyə düçar olamı, xəstəliyə atlatmış bir insan kimi Azərbaycan səhiyyəsinin mövcud durumundan razısın. Bəli, bəli, təbii ki də. Yəni, Azərbaycan səhiyyəsi inkişaf edibdir və inkişaf etməyə də davam edir. Nəzərə alsaq ki, bugün Azərbaycan səhiyyəsinin mövcud durumu müzakirə olunan zaman ən çox tənqid hədəflərindən biri məhz Azərbaycanın Milli Onkoloji Mərkəzi olur. Bir çox şəxslər, təbii ki, bunu hamıya şamil etmək olmaz, amma bir çox şəxslər orada olan, deyək ki, tibbi xidmətlərin pullu olmasını, orada yüksək məbləğlərin tələb olunmasını, bax, buna istəyərdim bir aydınlıq gətirəsən. Sənin müalicə, müayinə və əməliyyatın dövlət vəsait hesabına aparıldı, yoxsa özünüzün şəxsi vəsait hesabına mı? Bəli, bir şey qeyd edeyim. Yəni, bildiyimiz kimi, yəni, aparatlar bəzi ölkələrdən xaricdən gətirilir. Yəni, onların qiyməti də yüksək şəkildədir. Mən də onu qeyd etmək istəyirəm. Yəni, xaricdə də müayinələrdən keçmək üçün aparatların qiyməti, yəni, çox, qiyməti çox bahadır. Yəni, Azərbaycanda da yəni, qiymətlər çox normaldır, bunu deyə bilərəm. Mən müayinələrdən keçdiyim dönəmlərdə, yəni, həm dövlət hesabına, həm özümüz hesabına, həm də ki, yəni, necə deyim, bir çox şəxslərin köməyinə, yəni, kömək elədilər. Aydındır. Bəs hər bir xəstəliyi keçirən insanda ilk növbədə, deyək ki, bir psixoloji gərginlik olur, onun bir mənəvi baxımdan hardasa bir sanki travmaya uğramasına rast gəlinir. Sən, həkimlər sənə o diaqnozu qoyanda o xəstəliyi artıq, deyək ki, məlum oldu ki, sən bu xəstəliyin daşıyıcısısan, o zaman ümumi psixoloji durumun necə oldu, özünü necə hiss elədin? Bəli, ilk öyrəndiyim zaman, yəni eşitdim ki, mən yəni həkim yəni necə oldu, bunu deyim. Anamla atamı həkim çağırdı otağa, yəni müayinələrin cavabı çıxdıqdan sonra. Yəni gördüm ki, bunlar gəlmirlər, otaqdadırlar, haradasa 20-25 dəqiqə olub çıxmırlar. Qapını açdım belə, yəni qapı aralıydı, demək olar ki. Baxdım, yəni gözləri yaşlı idi. Yəni bildim ki, məndə nəsə var. Yəni ilk anından söz verdim ki, mən yəni bildim, yəni pis xəstəlikdir, dedim mən bu xəstəliyə qalib gələcəm. Yəni onlar otaqdan çıxmamışdı, yəni mən keçdim otdum yerimə, onlar istədim ki, bilməsin mənim öyrəndiyim, yəni o şeylər bildiyimi. Müalicə prosesi zamanı bəs həkimlər tərəfindən bir psixoloji yardım mı aldın, yoxsa əlavə sənə başqa bir psixoloji xidmət göstərən şəxslər mi oldu? Çünki, yenə deyirəm, bugün o bəla bəşəriyyəti o dərəcədə
sarıbdır ki, insanlar hətta bir çox hallarda o xəstəliyin adı gələndə də bir narahatlıq keçirirlər. Yəni bu baxımdan sənin hansı bir psixoloji dəstəyin oldu? Psixoloji dəstək deyəndə, yəni ilk olaraq mən motivasiyamı özümdən alırdım və mənim bir yaşam koçum psixoloğum var idi, Səidə Nəcəfova. Səidə Nəcəfova, yəni mən onunla danışıqlar aparırdıq. Demək olar, xəstəxanada olduğum zamanlar hardasa gündə də olmasa, yəni iç içindən bir telefon zəngləri edirdi, görüntülü danışırdıq. Yəni onun bir sözü var idi ki, hər zaman özündən aşağı bax, səndən pis vəziyyətdə olanlar da var. Yəni mən o sözdən bir, necə deyim, İlhamlandım və dedim ki, yəni mən bu xəstəliyə qalib gəlməliyəm, məndən pis vəziyyətdə olanlar da var. Yəni hər halımıza hər zaman şükür etməliyik. Bəs bu gün xərçənglə belə deyək, bu gün mübarizə aparan, xərçəng xəstəliyin daşıyıcısı olan, amma çox pessimist əhval-ruhiyyədə olan xeyli sayda bizim insanlarımız var. Onlara nə deyərdin? Mən qeyd etdim bayaq az öncə, bizim İctimai Birlik var idi, Uğur Əncəli Tarımın İctimai Birliyi. Biz Uğur Əncəli Tarımın İctimai Birliyin daxilində iki yönlə toxunmuşuq, yəni məsələlərə. Bir, xərçəng işlə mübarizə aparan gənclərlə görüşürük. İkinci növbədə isə fiziki məhdudiyyətli gənclərdən görüşürük ki, yəni fiziki məhdudiyyətli gənclərin çoxusu demək olar ki, özlərini qapanırlar, çölə çıxmağa, yəni utanırlar, çəkinirlər. Yəni iki yöndə biz bu məsələlərə toxunuruq. Xərçəng işlə mübarizə aparan gənclər demək olar ki, bizə məsəl üçün 2 gün əvvəl 39 müraciət daxil olmuşdu ki, biz necə xərçəngə qalib gələ bilərik, xərçəng işlə mübarizədə hansı addımları ata bilərik. Yəni, məsəl üçün bir xanım yazmış ki, qızım xərçəngə necə qalib gələ bilər, mən nəyə bilərəm ona. Yəni, bizə bir çox müraciətlər daxil olur. Biz də yəni, karantin səbəbi ilə, yəni ölkəmizdə karantin səbəbi ilə bu görüşləri yəni, online keçiririk. İnşallah növbəti aylarda isə biz görüşlərimizi ənənəvi şəkildə davam etsin. Yəni onlardan onların görüşlər keçiririk, necə qalib gəlmək olar. Onlara yəni xərçəngin çarəsi var da, yəni çarəsi olan xəstəliyə yenilməyin adı altında görüşlər keçiririk. Təkcə sizin birliyin tədbirləri bu görüşlərlə mi, onlayn görüşlərlə mi yekunlaşır, yoxsa başqa hansısa icrası nəzərdə tutulan və yaxud da icra etdiyiniz başqa bir layihələr var mı? Bəli, yəni bir şey də qeyd edeyim. Yəni bizdə bizim İctimai Birlikdə tək bu yöndə yəni onlayn görüşlər keçirilmir, həm də ənənəvi formada görüşlər keçirilir. Sadəcə onu qeyd etmək istəyirəm ki, xəstəxanada yəni karantin səbəbi olduğu üçün bizdə yəni tədbirlərə gedə bilmədik, uşaqlar üçün tədbirlər verə bilmədik. Amma tək-tək uşaqlardan bəzi xərçəng işlə mübarizə aparan gənclər var ki, biz onlardan görüşlər keçiririk. İkinci növbədə isə biz rayonlarda start vermişik görüşlərə, gənclərlə görüşlər keçiririk. Həm fiziki məhdudiyyətli gənclərlə rayonlarda onlar üçün yəni özlərini qapanmalarını tövsiyə edirik. Məsəl üçün bizim maarifləndirici videolarımız var, biz onları izlədirik. Məsəl üçün elə özümü misal gətirirəm ki, yəni mən xərçəng işlə mübarizə apararaq bir il yataq vəziyyətində oldum, sonra çəliklərdən, hastalardan gəzməyə başladım və mən utanmadım heç nədən, çəkinmədim və yəni o vəziyyətdə də gəzdim. Bir şey də qeyd etmək istəyirəm ki, yəni bu İctimai Birliyimiz yarandıqdan sonra bir xanım müraciət etmişdi. Yəni demişdi, sizdən xahiş eləyirəm ki, mənim oğlumla danışın. Yəni o 11-ci sinifdə oxuyurdu keçən il. Bəli, yəni özünə çox qapanırdı, çəliklərdən, hastalardan gəzirdi. Yəni deyirdi ki, yəni adi deyil, marketə gedə bilmirdi. Yəni bizə deyirdi ki, ondan xahiş edirik danışın, yəni ona məsləhət verin. Biz ondan danışdıq, onların görüşlər keçirdik, sonra ənənəvi şəkildə görüşdük. Həmən gənclərdən, yəni dedik ki, belə, yəni həmən gənc yəni bizdə motivasiya aldı və hazırlaşmağa başladı, yəni dərslərə başladı və hazırda kollecə qəbul oldu. Çox gözəl. Və bugün təbii ki, hər bir bizim vətəndaşımızın, hər bir insanımızın bütün sahələr üzrə mənəvi psixoloji hazırlığı çox önəmlidir. Bu məsələdə, bax, sizin bu icra elədiyiniz layihədə psixoloqların, həkimlərin dəstəyi necədir sizə? Yəni, buna sizə könüllü şəkildə dəstək verən, sizin bu layihənin icra olunmasında könüllü şəkildə dəstək verən həkimlər, psixoloqlar var mı? Bəli, demək olar ki, bizə çox şəxslər müraciət eləmişdir ki, yəni biz də əlimizdən nə kömək gəlsə eləməyə hazırıq. Hətta həkimlər psixoloqlarla yanaşı, Azərbaycan ən tanınmış aktrisalarından biri Ülviyə xanım müraciət eləmişdir ki, yəni hər zaman hazıram, yəni biz gedək, gənclərlə görüşək və s.
Adətən biz dünyanın müxtəlif ölkələrinə diqqət eləsək, onların təcrübələrində rast gəlinən bir neçə belə deyək, hallar var ki, onlar daha çox bu xəstəliklərlə mübarizə tədbirlərini hərəkata çevirirlər və onun iştirakçılarının sayının genişlənməsinə nail olurlar. Ora xeyli sayda tanınmış insanları cəlb edirlər. Deyək ki, tutaq ki, Amerikada Hollywood ulduzlarını cəlb edirlər. Avropada yenə tanınmış ulduzları cəlb edirlər ki, o məsələdə belə deyək, onlar öz dəstəklərini versinlər. Burada həm söhbət maddi dəstəkdən gedir, eyni zamanda mənəvi dəstəkdən gedir, müxtəlif tədbirlərə göstərilən yardımlardan gedir. Necə düşünürsən? Yaxın gələcəkdə sizin təşkilatda bunu mübarizə apardığınız sahədə bunu bir hərəkata çevirmə, bir ictimai hərəkata çevirmə kimi bir məqsəd qarşıya qoyub yoxsa? Bəli, mən də elə bunu qeyd etmək istəyirəm ki, biz Avropa, Fransa, İsveçrə, Türkiyə təcrübələrimizə sığınaraq bu təşkilatı yaratmışıq, ictimai qurumu yaratmışıq. Yəni biz də bir çox layihələr start vermək istəyirik. Yəni maliyyə durumuna görə qalmışıq. Məsəl üçün yeni layihəni hazırlayıb yazıb qoymuşuq. Rayonda fiziki məhdud yaşlı gənclərdən görüşlər keçirmək istəyirdik biz, amma maliyyə dəstəyimiz olmadığı üçün hələlik biz bu layihəyə start verə bilməmişik. Amma digər layihəmiz var ki, Uğur Əncəl tanımır. Yəni fiziki məhdud yaşlı gənclərlə, yox digər gənclərlə də biz işlər görürük. Uğur Əncəl tanımır adı altında təlimlər veririk. Gənclər İnkişaf Kariyerlər Mərkəzinin dəstəyi ilə rayonlarda, məsəl üçün Ağdaş rayonunda, Yevlax rayonunda, Mincəçevir rayonunda artıq bu təlimləri biz verdik. İnşallah növbəti rayonlarda start verəcək. Samir, sənə uğurlar arzuluyuruq və bütün cəmiyyətimizin hər bir üzvünə müraciət edirik ki, ümumilikdə fiziki qüsuru olan, əngəli olan şəxslərin cəmiyyətimizə daha rahat şəkildə adaptasiya olunmasına, onların inteqrasiya olunmasına biz dəstək göstərməliyik, hər zaman onlara mənəvi, psixoloji yardım eləməliyik, heç vaxt ayrı seçkiliyə yol verməməliyik. O ki, qaldı xərçənglə mübarizə tibb elmi sübut edir və göstərir ki, xərçənglə əsas etibarı ilə iki istiqamətdə mübarizə mümkündür. Birinci növbədə kliniki mərhələyə qədər olan mövcud vəziyyət üzə çıxarılmalıdır və belə olan halda qalib gəlmək mümkündür. Bir də insanlar hər birisi psixoloji baxımdan hazır olmalıdır, özünə güvənməlidir, inanmalıdır, onun daxilində bir inanc olmalıdır ki, o xəstəliyə qalib gələ biləcəkdir. Bax, bu halda xərçəngi də yenmək mümkündür, xərçəngə qalib gəlmək mümkündür. Dünya təcrübəsində var xeyli sayda belə nümunələr biz göstərə bilərik. Niyə bizim Azərbaycanın insanların arasında bu olmasın? Niyə biz bugün cəmiyyətimizdə məhz müxtəlif xəstəliklərdən əziyyət çəkən insanlara dəstək göstərməyək? Niyə onlara psixoloji dəstək olmayaq? Bu baxımdan mən düşünürəm ki, bizim cəmiyyətimiz bu məsələlərdə həssas davranmalıdır və müxtəlif xəstəliklərin daşıyıcısı olan insanlara ayrı seçkilik nöqteyi nəzərindən yanaşılmamalıdır. Fiziki qüsur olan insanlara, əngəlli olan insanlara başqa bir formada münasibət sərgilənməməlidir. Onlar ilə cəmiyyətimizin bir sağlam üzvü qismində qəbul olunmalıdır və istənilən bir sahədə də onların bilik, bacarıq və imkanlarından yararlanmaq mümkündür və bunu mütləq həyata keçirmək lazımdır. Sonda hansı bir sözün, hansı bir müraciətin var, ola bilsin, unutduğun nələrsə var, deyə bilərsən. Bəli, bir şey qeyd etmək istəyirdim. Biz yəni bununla yanaşı xərçənglə mübarizə gününə aid layihə hazırlamışdıq. Xərçənglə 4 fevral xərçənglə mübarizə gününə dair video çarx hazırlanmışdı. Gənclər Fondunun və Tələbə Gənclər Təşkilatının maliyyə dəstəyi ilə video çarx hazırlanmışdı. Biz video çarxın layihəsini təqdim etmişdik Tələbə Gənclər Təşkilatına və Tələbə Gənclər Təşkilatının köməyi ilə və Azərbaycan Respublikasının Gənclər Fondunun dəstəyi ilə bu video çarx hazırlandı və bu da onu göstərir ki, Azərbaycan xalqı, Gənclər Fondu, Tələbə Gənclər Təşkilatı, yəni bütün Azərbaycan xalqı hər zaman Azərbaycan gənclərinin yanındadır. Bir daha sənə təşəkkür edirəm. Gəldin, iştirak elədin və düşünürəm ki, verdiyin informasiyalarından həm də müəyyən bir xəstəliyin daşıyıcısı olan insanlara stimul verdin, onlara bir mənəvi dəstək nümayiş etdirdin. Sənə də bundan sonraki həyatında uğurlar arzulayırıq. Sağlamlığının tam şəkildə bərpa olunmasını arzulayırıq və inanırıq ki, sən və sənin kimi gənclərimiz öz bilik və bacarıqlarını çox səmərəli şəkildə cəmiyyətimizin inkişafına yönəldə biləcəklər və eyni zamanda gənclərimizin mənəvi psixoloji baxımından hazırlığına da öz dəstəyini nümayiş etdirəcək. Bir daha təşəkkür edirəm.